Çok sağ olsunlar. Birisi doğrudan da insanlar demek ümitlidirler. Ölçede hayata geçirilen layihelere belə diqqətlidirlər. Ve bir gözləntiləri var. Birisiz, tutaq ki, peykimiz buraxılandı. Hər kəs, hər bir Azərbaycanlı bəlkə ilk dəfə idi ki, özü Azərbaycanın peyki. İndiyə qədər öyrənmişdik, qazancımız ya kənd təsərrüfatından, ya neftdən, ya qazdan nədənsə gəlirdi. Ancaq indi birdən-birə 38 ya 40 min kilometr yer səthindən hündürə bir peyk qaldırdıq və oradan artıq biz gəlir götürməyə başlayırıq. Və bu qüruru, bunu hər birimiz qürur duyuruq. Hər kəs yəni nəyisə problemini bununla həll olunacağını düşünür. Bu peyk əsas məqsədi, əsas işi televiziya kanallarının Azərbaycan ərazisinə, Avropaya, Asiya və hətta Afrikanın, demək olar Afrikanın böyük bir hissəsinə, hətta böyük bir verici qəbul edici qoymaqla bütün Afrikaya əhatə edir. Televiziya kanallarını ötürməkdir, rabitə kanallarını yaratmaqdır, data kanallarını yaratmaqdır. O cümlədən zərurət olarsa interneti təşkil etməkdir. Ancaq bu peyk vasitəsilə internetin təşkil etməsinə yalnız düşünmək biraz çox düzgün deyil. Çünki ən bahalı vasitədir internet peyk üzərindən internet gətirmək. Həm keyfiyyət o yer səthindən yerdənə qədər daha düşmüş olur. Çünki bu qalxır 40 min kilometrə bir də siqnalı biz bir Bakıdan verməliyik, ora qalxsın, bir də oradan düşsün hansısa dediyi bir kəndə və ya bir əraziyə. Həm müəyyən gecikmədə milli saniyələr də olsa təsir etmiş olur, həm də qiymətcə çox bahalı bir layihədir. Ona görə peykimizdən sağ olsun gözləntisinə görə, ancaq o peykdən o halda yəni dövlət orqanlarının işi üçün təşkil etmək olar və ya öz imkanı olan bir vətəndaşımız kim istəsə əlaqə saxlaya bilər, pulunu ödəyib onu təşkil edə bilər. Ancaq vətəndaşlara xidmət göstərmək üçün o çox bahalı bir layihə olmuş olar və orada imkan alınmaz. Və bir daha deyirəm, peykimi, Allah qoysa o növbəti peyklərimizdə biz o hallar nəzərə alınacaq. Daha müasir kanal tutumlarından peyklərdə təşkil etməklə artıq internet, yalnız internetə daha çox geniş, internetə istiqamətlənmiş peyki buraxmağa, növbəti peykdə nəzərə almağı düşünürük və orada artıq istifadə olunacaq. Bu peykimizin əsas hədəfi, əsas məqsədi televiziya kanallarının, data kanallarının, telefon kanallarının, birbaşa kanalların, o cümlədən internetin yaradılmasıdır. Əgər kiminsə istəyi varsa, pulunu ödəməklə o internet kanalı da təşkil edə bilər. Ancaq bu kəndlərə, qəsəbələrə rabitə verilməsi üçün bir o qədər çox bahalı olmuş olur.